Hər vaxtınız xeyir olsun, uca millətim, hörmətli xanımlar və bəylər. Mən sizi YouTube kanalında Vidadi İskəndərli salamlayıram və bugünkü xüsusi müraciətim olacaqdır sizə. Əzizlərim, bilirsiniz ki, mən və bir neçə blogerlər, o cümlədən bir neçə aktivistlər 15 iyun 2020-ci il tarixdə saat 5:00-da Azərbaycanın bütün ərazilərində Bakı şərtini çıxmaq şərti ilə bütün rayonlarında axşam saat 5-6-ın yarısında icra hakimiyyətinin qarşısında acıların üsyanını, acıların inqilabını, qulların inqilabını necə istəyirsinizsə elə də qəbul edin. Miting təyin etmişik. Miting deyəndə etiraz aktları təyin etmişik. Və bu məqsədlə biz yeni YouTube səhifəsi, yeni üzr istəyirəm Facebook səhifəsi açmışıq. İnqilab xalqın hüququdur. Mən artıq dərəcədə sizdən xahiş edirəm. Həmən Facebook səhifəsi, demək, reklam xarakteri daşıyacaq və orada blogerlər, orada siyasətçilər, orada jurnalistlərin çıxışları olacaq qısa və həmin o dediyimiz etiraz aksiyasına çağırışlar səslənəcəkdir. Odur ki, xahiş edirəm sizdən həmin bu kanalıma, YouTube kanalıma Vidadi İskəndərli üzv olasınız və paylaşasınız. Həm də İnqilab Xalqın Hüququdur Facebook səhifəsinə üzv olasınız ki, bizim əsas məqsədimiz 15 iyuna qədər xalqı maarifləndirməkdir. Sizdən çox şey asılıdır. Mən vətənpərvər insanlardan, azadlıq sevərlərdən, müxalifət nümayəndələrindən, ümumiyyətlə xalqını sevən insanlara müraciət edirəm. Sizdən çox şey asılıdır. Sizlər paylaşmalısınız. Sizlər bu İnqilab Xalqın Hüququdur səhifəsinə, Facebook səhifəsinə üzv olmalısınız. Bu məsələyə elə belə yanaşmayın. Çünki 21-ci əsrdə bəlkə də yeganə Şimali Koreyadan sonra quldarlıq dövləti Azərbaycanda formalaşdırmışdır. Biz bu hakimiyyətin Qarabağı verməsi, üstəlik 7 rayonu verməsi, xalqın sərvətini, qızılını, neftini talan etməsi, ümumilikdə rüşvət və korrupsiya üzərində qurulmuş bir kriminal, bir avtoritar rejimi məhv etmək üçün mütləq və mütləq sözümüzü deməliyik. Əzizlərim, bilin və anlayın, bizə heç kim qıraqdan gəlib kömək etməyəcək. Qulaq asanlara da deyirəm, paylaşın. Bizə heç kim qıraqdan gəlib kömək etməyəcək. Biz bir xalq olaraq ya məhv olmalıyıq, ya da bu rejimi məhv etməliyik qanunu yolla. Əzizlərim, bir daha təkrar edirəm. İnqilab xalqın hüququdur. Facebookda yeni səhifə açılıb, orada reklamlar gedəcək, orada yenə də təkrar edirəm, blogerlərin, siyasətçilərin, digər şəxslərin, aktivistlərin belə deyək, kiçik çıxışları gedəcək və bu təbliğat xarakteri daşıyacaqdır. Ona görə də mən artıq dərəcədə sizdən xahiş edirəm. Həmi o Facebook səhifəsinə İnqilab Xalqın Hüququdur, həm də mənim bu kanalıma, YouTube kanalıma və Vidadi İskəndərli kanalına üzv olasınız ki, bilirsiniz ki, kriminal avtoritar rejim son 3 ildə 10 telekanalımı məhv etmişdir. Bu nədən xəbər verir? Bu xəbər verir ondan ki, demək, aktivliyi var, xalqın aktivliyi var. Demək, bizim bu çalışqanlığımız, bizim bu sizi maarifləndirməyimizin bir nəticəsi var ki, hakimiyyət mənim kanallarımı, belə deyək, bir-bir sıradan çıxardır. Beləliklə, mən sizə uğurlar arzulayıram, əzizlərim. Bu məsələyə elə-belə yanaşmayın. Ey-ey-ey ilə yanaşmayın. Mən bir dəfə misal çəkmişdim. Bizim evimizi yıxacaq, ey-ey-ey. Mübariz olmalıyıq. Ya gələcək nəsilləri məhv etməliyik. Məhv edəcəklər daha doğrusu. Ya da biz qalib gəlib gələcək nəsili xoşbəxt etməliyik. İlham Əliyev çaşqınlıq içindədir. İlham Əliyev artıq siyasi tərəfdən, iqtisadi tərəfdən məhv olub. Özü və dədəsi təyin etdiyi 20 illik, 30 illik icra başçılarını, nazirləri söz belə deyə bilmir.
Yalandan birinin ikisini həbs edətdir ki, güya bu islahat edir. Hamısı yalandır. İlham Əliyev azadlıq meydanında xalqın hökmü ilə cəzasını alacaqdır. Mən sizdən bir də xahiş edirəm. İnqilab xalqın hüququdur. Facebook səhifəsinə üzv olun. Orada güclü təbliğat gedəcək və YouTube kanalıma Vidadi İskəndərli bax bu kanala üzv olun ki, biz 15 iyuna biz demək olar ki, bir aydan da az vaxt qalıb. Biz xalqı ayağa qaldırıb bu hakimiyyətə, bu hakimiyyət də demək olmaz, bu kriminala, bu şərəfsizlərə, bu bilgiriyyətsizlərə, bu namusu olmayanlara, bu 10 milyon xalqı incidən bir qrup yezidləri məhv etmək üçün mütləq və mütləq biz hərəkətə keçməliyik. Hərəkət olmasa, mübarizə olmasa, biz bir xalq kimi məhv olacaq. Mən öpürəm sizləri, bağrıma basıram və gələcək çıxışlarımızı gözləyin. Bu yöndə biz çıxışlarımızı davam etdirəcəyik. Üzv olun, üzv olun, paylaşın və aktiv olun. Aktiv olun, mübarizədən sönməyin, aktivlik göstərin. Aktivlik görsədin ki, bütün dünya görsün ki, bu millətin hələ müqaviməti ölməyib. Müqavimət hissi artıq xalqın yoxdur. Müqavimət hissini qaldırmaq lazımdır. Ruhu qaldırmaq lazımdır. Mübariz ruhunu qaldırmaq lazımdır. Sağ olun, bağrıma basıram, mənim çıxışlarımı gözləyin.